Bay ayının 20'sinde Sirena Motor şirketinin merkezi salonda mühteşem uluş kampanyasının galiblerine uluşlarını təqdim etmə mərasimi keçirilib. Xatırladaq ki, Sirena Motors mühteşem uluş kampanyasının ilk mərhələsini may ayının 16-sında keçirib. Şirket kampanyaya 2014-cü ilin fevral ayından etibarən start verib. Uluş kampanyası çərçivəsində 10 ədəd avtomobil, 10 ədəd iPhone 5S, 10 ədəd notebook, 10 ədəd planşet, 10 ədəd fotoaparat uduş fonduna daxil edilib. Qaliblərə uduşların məşhur radioaparatçısı Ağa Nadirov təqdim edib. Lotereyada qalib gələn şəxslər və onların uduşları ilə aşağıda göstərilən siyahdan tanış olmaq olar. Nabat. Keçən il bu vaxtları Çanqal Beni maşını almışam. Bu il alan zamanı mənə kupon vermişlər ki, lotereya keçiriləcək. Bəxtimdən yadı maşını udmuşam. Çox sevinirəm. Sevincimin həddi-hududu yoxdur. Mən Dəmirov Vəfə Əlbaba qızı. Keçən il bu vaxtı burdan maşını almışam. İndi qalib olmuşam. Çox sevinirəm. Təşəkkür edirəm hər kəsə. Xatırladaq ki, sözü gedən kampaniya yalnız Sirena Motors-dan avtomobil alan şəxslər üçün keçirilir. Lotereyanın ilk il mərhələsində qalib gəlməyən kuponlar növbəti mərhələdə etibarlı sayılır. Lotereyanın növbəti mərhələsi sentyabr ayında keçiriləcək. Qeyd edək ki, 2013-cü ildə yaranan Sirena Motors Çinin 7 nəhəng avtomobil şirkəti Changan, Gaj, Baik, MG, Geely, ZX Auto və FAV markaları ilə əməkdaşlıq edir. Onların Azərbaycanda rəsmi distribütorudur. Ətraflı məlumat əldə etmək üçün isə 16-30 qısa nömrəsinə müraciət edə bilərsiniz.